Ötən gün Almanya'dan sığınacaq isteyen 52 Azərbaycan vətəndaşı deportasiya edilib. Xəbərdeynin Almanya'da fəaliyyət göstərən Legat İnteqrasiya Mərkəzindən əldə etdiyi məlumatda deyilir ki, Almanya'dan birbaşa Bakıya 52 Azərbaycan vətəndaşı deportasiya edilib. Onlar Düsseldorf Havalimanından Bakıya nəzərdə tutulan çarter reysi ilə göndəriliblər. Təyyarənin Bakı vaxtı ilə saat 17:00-da Bakıya inməsi nəzərdə tutulsa da gecikmə olub. Azərbaycan vətəndaşlarını gətirən təyyarə Heydər Əliyev adına beynəlxalq havalimanına indikdən sonra sərnişinlər xüsusi avtobuslarla Koroğlu metro stansiyasının yaxınlığındakı İdman şəhərciyinə aparılıblar. Burada onlara bildirilib ki, koronavirusla bağlı test götürülüb nəticəsi müəyyən olunduqdan sonra sərbəst buraxılacaqlar. Almanya'da yaşayan hüquqşünas Əlövsət Əliyev xəbərdəyə açıqlamasında bildirib ki, göndərilən şəxslər əsasən sığınacaq istəyi rədd edilənlərdir. Hüquqşünas bildirib ki, deportasiya həyata keçirən məmurlar bəzən ailələr haqqında məlumatı dəqiq öyrənmirlər. İndiki halda Azərbaycanlılara qarşı bu münasibət normal münasibət deyil. İndiki halda Azərbaycanlıların bu formada Almanya'dan çıxarılması qəbul edilən deyil, arzu edilən deyil. Kimin ki 14 yaşı olacaqdır ki və 5 ildən 6 ildən çox da bu təhsil alır burada, onları da elə bir seçib göndəriblər ki, o şey olmasın. O tamam, vaxt tamam olmasın da, vaxt tamam olsa məcburdurlar humanitar əsaslarla uşağın təhsil alma müddətində görə onları oturun versinlər. Sanki seçib, eyni zamanda göndərilənlər arasında nə Almanya'da doğulmuş uşaqlar var, onların sənədləri qaydasında deyil hələ də. Onları göndəriblər, onlar Azərbaycanda bir ilə qədər elə sənəd almaq üçün əlləşəcək. Uşaqların doğum haqqında şəhadətnaməsi. Çünki onlar Almanya'nın doğum haqqında şəhadətnaməsi ilə göndəriliblər. Bu doğum haqqında şəhadətnamələr legallaşdırılmayıb Azərbaycanda tanınması üçün. O şəxs də onu legallaşdıra bilmir Azərbaycanda. Deyirlər ki, hansı şəhərdə doğulmuşsansa, o şəhərin məhkəməsi legallaşdırmaya icazə verməlidir. Ondan sonra həmin səfiri Azərbaycanın konsulluğunun sənədi tanımalıdır. Ondan sonra biz bunun əsasında metrikə verə bilərik, doğum haqqı, şəxsiyyət vəsiqəsi və ya pasport verə bilərik. Ona görə o uşaqların da vəziyyəti uzun illər müddətinə problemlərlə yaşayacaq, həmin ailələr də problemlərlə yaşayacaqlar. Yəni bu cür hallar mütləq nəzərə alınmalıdır, amma çox təəssüf ki, deportasiya edən idarələr, əcnəblərlə iş idarəsi, deportasiyanı həyata keçirən polislər bəzən ailələr haqqında informasiyanı dəqiq öyrənmirlər. Hətta dulduqla işləyənlər var, keçən deportasiyada 32 nəfər idi, yoxsa 31 nəfər idi. Keçən deportasiyada bir nəfəri vəkili gedib aeroportda güclə çıxarmışdı. Çünki o 18 aydan artıq dulduqla işləyən biri idi. Bu cür hallara əhəmiyyət verilmir. Yəni, dulduqla 18 ay işləyən Alman dövlətinə vergi verən adamı deport edə bilməzdir. Bu cür hallara da əhəmiyyət verilmir. Ona görə təbii ki, bu təkcə Azərbaycanlılara münasibətdə deyil, Alman hökuməti əcnəbilərə münasibətdə bu cür hallara diqqətlə yanaşmalıdırlar və insanların bu formada ölkədən deportasiyasına şərait yaratmalı deyildir. Məlumat üçün bildirək ki, Almaniya qaçqın statusu üçün Azərbaycan vətəndaşlarının ən çox üz tutduğu Avropa ölkələri sırasında gəlir.